Baş prokurorluqdan Qafqaz infoya verilən məlumata görə, Korrupsiyaya qarşı mübarizə idarəsi tərəfindən Cəlilabad rayon dövlət arxivinin müdiri İskenderov Toğrul Çaparoğlu vətəndaşdan rüşvət alarkən elə cinayət başında yaxalanıb. Müəyyən edilib ki, Toğrul İskenderov vəzifədə işləyərkən tanışı Şirəliyev Bağırla əlbir olaraq 2022-ci ilin avqust ayı ərzində vətəndaşın adına torpaq sahəsi ayrılmasına dair arxivdə olan sənədlər əsasında müvafiq arayışın verilməsi müqabilində rüşvət alıb. Bundan əlavə, onlar ayrı-ayrı vətəndaşlara saxta iş stajları arayışı verərək onların 11.500 manatını mənimsəyiblər. Faktlarla bağlı onlar Cinayət Məcəlləsinin rüşvət alma, rüşvətə təhrik etmə, qabaqçadan əlbir olma və dələduzluq maddələri ilə ittiham olublar. Toğrul İskenderov həbs edilib, Bağır Şirəliyev barəsində isə ev dustaqlığı cəzası təyin olunub.